Şərur rayon polis idarəsinin əməkdaşları Vasif Talıbovun Aralıq kəndindəki evində axtarış aparıb. Hürriyyət TV xəbər verir ki, bu haqda günəlik Naxçıvana kənd sakinləri məlumat verib. Vasif Talıbov istefa verdikdən sonra doğulduğu Aralıq kəndinə köçərək ailəsi ilə birlikdə həmin evdə yaşayır. Axtarış nəticəsində onun evində xeyli silah aşkarlandığı, evini qoruyan şəxsi mühafizəçilərinin saxlanıldığı bildirilir. Saxlanılardan biri Rövşən Talıbov isə Vasif Talıbovun əmsi nəvəsidir. Saxlanılan digər mühafizəçisi Həsənqulu Novruzov rayonun Siyaqut kəndindəndir. Kənd sakinləri bildirir ki, polis Talıbovların yaşadığı evə qəfil gəlib. Kəndin giriş çıxışı bir neçə saatlik bağlandı. Mühafizəçiləri göz açmağa imkan verməyiblər. Vasif müəllim də evdə olub. Polislər evdə silah axtarırmışlar. Deyilənə görə xeyli sayda müxtəlif kalibrli Winchester silahları çıxıb. Onun mühafizəçilərinin silah gəzdirdiyini bilirdik. Ancaq evdə də silah olmasından xəbərdar deyildik. Həbs olunan mühafizəçilərin biri Vasif müəllimin əmrisi oğlu Abdullanın oğludur. O, həmin evi uzun illərdir ki, mühafizə edirdi. Vasif Talıbov istefa verəndən sonra ailəsi ilə kəndə köçdü. Əlavə mühafizəçilər də götürdü. Hazırda evin həyətinə giriş çıxış da bağlanılıb. Məsələyə münasibət öyrənmək üçün Naxçıvan Muxtar Respublikası Daxili İşlər Nazirliyi ilə əlaqə saxladıq. Nazirlikdən Şərur rayon sakinləri Rövşən Talıbov və Həsənqulu Novruzov da qanunsuz silah aşkarlandığını təsdiq etsələr də əlavə məlumat vermək istəmədilər. Əziz izləyicilər, ən son xəbərlərdən xəbərdar olmaq üçün və daha çox insana çatması üçün videomuzu bəyənib, kanalımıza abunə olub, bildiriş zınqırovuna tıklamağınızı xahiş edirik.